Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Tak, əziz dostlar, salam, çəkilişi vur. Vurmuşam da çəkilişi onsda. Bir daha salam, əziz dostlar. Trigin Septem kanalına hoş gəlmisiniz. Mənim adım Magda, məni tanıyırsınız. Septem özünü tanımır. Ha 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 ha. Ha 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 ha. Gözü bir dənə pauzaya qoyum, gülüm. Gəlim. Bu nədir indi? O, bıq yarışması nədir? Aha, öküzün üstündə qal mümkün qədər. Çox da prosta. Tak. Aaa, baxdı quick time event. Şey. Böyle bastım da. Aaa, reaksiya. Öledim de. Öledim axı. Bir de. Gidek görək. Yeah, diğer mutlu. Gel de gel. Gel. Öledim axı. Neyi eledin? Aa, tez basmaq lazım. Mən elə biləm gözləmək lazım dairə gəlsin. Ay, yıxılacam indi. Ha. Ha. Reaksiya teması deyilmiş. Oyun özü reaksiyadır bu belə söhbət. Ayda mən səhv... X yazılıb, mən PlayStation'da X-i basıram. Bəs eləmədi? Yox. Dayı bir də. Bilmiyorum, ben malım prosta. Sef demirlere basıyorum. Aa, izleyicilerime bilmedikleri bir şeyi sorur. Yani. Bu zarafat ne kadar ilerlesin daha bu? O klasik adı, o hemşe olacak. Y. Tak. Oh, yadımda kaldı deyorsan. Y hansıdır, bu hansıdır. X'den bizi çaşıram. Ayda yine çaşdım X'den. Yaxşı. Bir bəhanən olmalıdır hemşe nəyəsə. Mən kameramda görürsem, ben neye basmalıyım? Yox. Baxmıram sən kamerana, mən maraqlı deyim. Ay, səhv bastım. Oh, deyəsən, uca X-dən çaşmıram. Aa, üçüncüsünü keçirdim, üçüncün qaçırdım. Aa. Gidək. Gittik, gittik, gəl. Ay. Deyəm, buradan ara. Vəyyyy. Aa, maşın sürməliyik. Yox, sürmək olmur. Bir dəqiqə. Ancaq... Aaa, bildim. Uçasan indi. Bəlin. Ala, nə qardın? Aa, eylənmək üçün olsun, gəl bura. Şo? Burada da klasdır, bax. Klasiki, hə. Bunu çox xoşlayıram bu oyunu. Oo, buna bak. Gördüm. Sen üstünde durmalısın. Üstünde durmalısın. Yok, ben bir tane şey yoklamak istedim. Deyme. Ay, alamadım. Neyse, yoklamak istedim. Görürüm, ikinci defa çağırsam, çatdırırsan. O da ölürsün. Yok. Bak, indi ne yiyirəm? Ne bileyim, keçirdim sən prosu. Burada nesi var? Bu ne de? Böyle otaq mı olar ha? Kız uşağı ne gözlürdün? O biz de senin otaqda bir tane salfetka olsa sevinirik. Ey! Ey yok! Deyə ona göre demirəm. Ona bak. Ne de onun? Vodapad ne de bilet? Ayda! Biz loxuq ya. Sənsən loq gözlə. Sənsən loq. Maşını bura gətirməliydi ki, bunun üstündən dursun, mən də keçərdim. Mən, ay yox, başqa dur səni keçirməliyik. O 5-lər var, o 5-lər düşməlidir. Maşınlıq deyirəm, al. Aa, burada bir dənə tapdım, tapdım mən yaşılı. Hə, yaşılı vur görüm. Prosta ora getməyin yolu var. Mənə kameram bax, görürsən. Bayraq var orada. Bax, mən oradan ötəsə getməliyəm. Hə, burada maşın var, lompa get. Hemen maşın yeniden spawn oldu. Ha, bu buradadır, buradadır. Vay, yol açtım sen. Mənə? Hmm. Qoy birdən baxım. Ha, görsən, indi yoxdur. Ha, öldüm. Ay, ben bilmədim. Cidden bilmirdim öyləsi. Buradan sonra nə? İndi...
Eşitin o sesi. Biraz da akıyor. Görmürsen ol bur oradan. Aa bildim. Sarını atacağım ben de. Evet. Ha. Şimdi yaşlı. Aa. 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 Demeli biri aslında o birisi bağlandı. Davay. Güzel. Üçe geçti. Aha. Raz. Dva. Tri. Hop. Lompaket. Toplanmıştı bakın. Çözdü. 3, 2, 1. Yeremedi. Bak gördün onun üstündeydim. Yaşıl öyle davay. 3, 2, 1. 3, 2, 1. Aşağı. 4'ü sık. 4'ü sık tupoy. Ha sıkmalıyım büyümedi. Gel. Yaşa kıtardın. Digər. Acı qıtar axtımız azdı. Amma bunu eləmək istirdim. Bax görüm ikinci hər alınır. Alınır da. Alınır fəsa arasında qallam deyə ölürəm. Gözlə. Gözə. Yox, şey çox qabağa getməsəydin gəlirdi. Qabağa getməsən gəlirdi. Bir yerə dur. Gördün içindən keçirəm, içindən keçirəm, alınmır. Neyse. Getdi sıçanların yuvasına. Bu ne de? Gözde. Belki dostlar değil. Belki uğraş değiller o kadar. Sincan. Oydum. Korktum. Ne babat getdi. Şariklere düşen de hey fırır. Ben de herhalde şariklere düzeltik. O, yoktu mu? Uşaqlar eriyler. Amerikan filmlerinde hala. Bizde ölkədə ondan var. Səfərlər. Ay ay, ən çox Amerikan filmlərində görür deyə onu. Ay, axıra yaxın öldüm. O nə qışqırmaq idi hala. Ay sürüşdüm. Yeah, mən çatdım. Ne seçirik? Mən sənə keçmişdim qabağa yemin. Sən donuz yoxsa bu? Tak, donuzu sıxırıq yoxsa? Aa, bildim. Aa, Max. Donuzu sıx. Burada niyə sən 4 dənə şəklin var? Donuzu sıx. İçki içəndə, yuxudan oyananda. Xeyr, donuzu sıxdıyıram, sıxmıram. Donuzu sıxanda nə olur ki? Sıx. Baba elə mən yol açarsam. Bəs mənə yol kim açacaq? İndi sənə. Ah, mən sənə deyirəm. Növbə ilə. Mən sənə deyirəm, sən açırsan. Donuzu. İndi sənə. İndi at. At yoxdur burada. Çorsam aşağıda. Ha, bu at da elə bildim eşşək. At sənsən, o deyil at, sənsən at. Çorsam bu düşmədin. Sənə də var, sənə. İndi bağlama. Yavaş, indi atı. Ha. İndi şey, ıssanı. Aha. İndi şey, atı, donuzu. Atı yoktu donuzu. Allah, hansıdır bu? Mişkadır. Son moment tullandım ha. Kaşaydı ya, zorlu. Tak, ayda. İndi mən eləyirəm, sən gəlirsən. Qurbağa. Qurbağa. Tak, indi hansı? Aa, yadımda da orada şeydir. It. Ha indi şeydir. Fişir. İndi fişir. Qoyun. Keçi qoyun ay sən özün. Keçi qoyun. Keçi qoyun. İnək. Qurbağa. Pələng şir. Şort son moment. Gəl bir də. Zərdə. Onsuz da başqa çarəmiz yoxdur. Qurbağadan sonra it gəlirdi yanında. Özü ağlında qaldı ya bura. Qurbağa, it, fişir. Yine pelek demek istiyorum dedim. Ha, koyun. O birisi. Ne? Daha kurbağa. Şir. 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 İnek. İneği at. Ha, все. Все. Bölün, zor sonra nedir? Hoppa.
Ne dedi bilmedim. Ben de tutmadım. Nasıl peace dedi. Özün sen. Şok. Bliyat. Qavağa. İkimiz de lazımıq burada. Gel. Aha. Yattıq. Veşilka. Sallaş Cody. Yapış da doğrusu. Çalışıram. Oyda. Oyda. Ev işi. 10. Aa 5 ile 6 ile 4. 6 ile 4. 4'ün üstüne. Vaxt teması yok. Var vaxt. Var var imiş. Sonra. 7. 2 ile 5. 2 ile 5. 3 ile 4 dolar. No, perfect. Taha o da var. 14. 7 ile 8 ile 6. 6. Kaşak. Oyda. Hoppa. Yadda saxlamaq şeyi. 7 dəfə şeyimiz var. Tak. Ay ne. Dayan el eləməyək. O tapdım. Tak çelik buydu. Ha. Armut buydu. Tak, pir hardaydı. Burada, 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 burada. Ay sağ ol. At. Ay gözəl. Ha, baba bu, bu, bu. Çeri hardaydı? Orange orada değildi. Al eleme. Eleme deyirəm, eləyir. Başa düşmədim. Sən də bastın. Sən açırsan bilirsən aç. Ay da, birini mən açıram, birini sən açırsan deyəsən elədir. Gözəl. Deymə. Ha, gəl eyni vaxtı basmayaq. Badımcan hardaydı? Burada. Aa bak burada. Gözə gözə demi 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 demi. İndi dey. Aa uzadıq. Ha orada strawberry var. Burada. Ups. Stop da gözlər. Gözlər vəzərən deyək deyək ki açılır. Ay so. Ha birini mən açıram. Aha. İndi mən açıram. Mən açıram. Orange var idi. Sən aç, sən aç bunu. Ay yaşa. Tak, badımızdan ya da armut görmüştün. Yaşıl armut. Yadıma gelmir. Strawberry var idi. Yattan çıxdı. Gözlə, deyim mi? Aha, gözlə, deyim mi? Qəşək. Gözlə. Banan buydu, hə? Yox, bu deyildi. Hansıydı banan? Aç onu, banan yanındadır. Aha, gözlə, bu hansıdır? Badımızdan var böyle. Yox, gözlə. Liboyna aç, liboyna aç, liboyna aç. Buydu. Ay sal. O birini de aç. Şu kaşay. Aa, çəkməliyik. Aa, yox. Bir yerdə. Burad, elə yox. Gözdə. Gözdə. Ha, mən aşağı yuxarı eləyirəm, sən şey eləyirsən. Bu qaldır. Qaldır yuxarı. Ə, elə yox, elə yox. İkiyə lazımdır buradan. Ay, iki, ikiyə. Bir, iki. Mən aşağı eləyirəm, sən sağa sol eləyirsən. Üç. Ay, iki, sola hara aparırsan. Diyanə nətər idarı olur, mən tutmadım. Ay down, mən aşağı yuxarı eləyirəm, sən sağa sola eləyirsən. Aşağı. Görürəm. Tak. Yuxarı. Görürəm, mən bilirəm aşağı yuxarı nə vaxt lazımdır eləmək. Ha. Tak, indi 10. Yuxarı. Axar. A, vaxt. Nəysə, üçün bildik. Davay. Ay. Davay, sola. Sola, sola, sola ancaq gedəsən. Səhv elədik, səhv elədik. Biri heç işarə eləmədi. Aşağı düş. Eləmədik. Elədik axı. 2-yə keç. Aç 2-yi də elədik. Keç deyəndə sən sola aparmalısan. 3. Görürsən, var idi deyəndə. Apar, apar, apar. Ay mal. Apar, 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 mal, apar. Sən sən qələmi aparamırsan. Yuxarı aparsan. Düz apardın. Səhv apardın, yuxarı apardın sən. Hayda mala bax. Sən sən də mal, davay qalx yuxarı. Sola, sola, sola. Davay yuxarı qalx. Apar da. Düş aşağı. Sağa sola. 7-yə davay. Bilirəm. 8-ə, 9-a. 10-a bir başa, 10-a, 10-a, biraz aşağı. 11-ə. Daha aşağı düş, 12. Yo. 13. Sənlikdir burada, aha 14. Bu da sənlikdir. No. Sən sağa sola elə də. 19. Aşağı 20. 20. Apar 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 apar. 21. 22. 20. A 23 solda sağdadır. Yuxarı. Aha sola.
Qəşəy. Qəşəy. Hə, pişiymiş ala. Heç bir şey oxşamır da çəkdiyimiz şey. Heç. Uf, deşikdən düşdük. Qayıtdıq. Hara? Yox, qayıtmıq. Mini game oxşur. Mənə də elə gəldi, amma deyil məncə. Məncə. Əmin deyiləm. Yenə də şey yoxdur. O çıq-çıq eləyən. Tərcümə elə. Labirint oyunu. Çox zordur. Niyə belə həyəcə... Xoşlayırdım uşaq vaxtı ona görə. Tərcümə elə də amıq. Amma fikrim oyundadır. Bu şeydir. Gravitasiya nə şey eləyirik. Gravitasiya nə bir şey? Əyib şey eləyirik. Yuxarı... Aysa. Apar. Aşağı düş. Ay yaşa, mən tərəfə gəl. Yuxarı. Qəşək. Cooperation, bilət. Tak, aşağı. Sən tərəfə yuxarı. Cooperation, bilət. Qəşək. Yaran, oyun bizə bir yerdə işləməyi, teamworkdə işləməyi verir. Amma oyunun mənası odur, yəni. Yəni də. Bu biraz çətin olacaq. Əşi, bizlikdir. Bizlik deyil olmağına, burası biraz çətindir də, buna bax. Uy da. Yax, burada. Bura, yuxar. Yox, uğraş. Oğraş top. Yaxşı getmişdi ya. Dedim birinci zəfədən salmaq alınmadı. Eşi, o eybi yoxdur. Eybi yox. Biraz burada ehtiyatlı eləmək lazımdır bura. Yuxarı. Aha. Eşdin onu. Oyunsun elədi birdən. Fikir vermədim. Nədir bu? Nədir ben? Nəmə, tamamladım burası. Knopka. Ha, top. Top deyil, hə, pendir imiş. Ay, içsin. Bucurum, bütün bu yaşlıları eləyəndə nə olacaq? Heç nə. Ay, kişi, gəl yerini tut. Ay, gözdə. Heç nə olası deyil onlara, yoxlamışam ki. Yoxsa yox. Nətər yoxlamışam? Və hamısını eləsək nə olar? Mən maraqlıdır. Biri qaldı. Hamısını eləyəndə oyun başı salır ki, siz tupoysuz, mənasız işlərdir. Məşğulsuz, gedək oynayır. O da bir dənəsi qalıb da. Sal. Yox, yenə də oyun demək istəyir ki, biz mənasız işlərdir, məşğulsuz, gedək oynayıq. Məncə də. Yaşay. Bəlkə də achievement verirlər ona görə, nəm? Day bilmirəm, verirlər, vermirlər. Blə. Aa, ikimiz də olmalıyıq. Yes. Gəl. Oyun konkret öyrədir də, yəni, bir yerdə işləməyi. Tək olmaz. Oyunun adı da It Takes Two-dur yəni. It Takes One deyil. It Takes Two. Ha, qəşəy. Nə qardım, bilmirəm. Aa, sən də gəlməlisən. Qabaq, ay salar. Bu nə üçün elədik? Vəsələ, qapınaşdıq. Hası qapını? Gömürsə, mən burada dəymişim. Haa.
Bir ses çıxır bunu. Pull my finger, parmağımı dart. Parmağını dartmaq için de o başda nasos var, oraya getməliyik. Tak. Eyni vaxt eləməliyik, yoxsa nə? Yox. Bəlkə sən məni tullamalısan, elə. Hop. Aa, bildim. Ne oldu? Bunu yoxla, bunu yoxla, görək bunu eləyəndir alır. Aha, buradan imiş. Aha. Ay, bir deyilə, bu tayını. Bu tayını, bu tayını, bu tayını, o birini, o birini. İndi o birisi tərəfinə. Bilmiyorum, gözlə, gözlə. İndi yox. A, o birisinə, o birisinə, o birisinə, o birisinə. O birisinə. Davay. Yoxdur, tez eləmək lazımdır. Birinci bunun sözü sırasında. Yəni də, durur eyni yerdə vurursan. Davay. Hop, bu bir. Burası mən bilmədim, bu buna şeyləndə niyə o bir gəlir. Davay, kimsinə? Parmağını dartdım o görə. Davay. O birisinə, vur, vur, vur. Ha, indi mən sən buradan eləyirəm. Birinci şey, yaşıl tayını. Davay. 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 Təzdən, təzdən, təzdən. Tərəsdim, tərəsdim. Ucu getdi o. Getmədi, tez elə. Ay, xiyar, getdi deyirəm. Qoyun, eləyəsiydim də mən. Qələt eləyəsiydim. Sən mənə güvən də, arda ildə bir dəfən. Davay, gözlə. Davay. Tez elədin. Davay, bir də təzdən elə. Aaa, çıt-çıt çatmadı. Bax, dedim, bax, ikinci dəfə çıt çatmayacaq. Dedim, bu dəfə yoxlayım, görəm, çatın düz deyirdim. Eləyəsiydim. Gə, bir deyilə görə nətər çatdırıram. Ay, yeri getişdim. Bir deyilə, bir deyilə, bir deyilə, elə çatırsam. Qələtin elə geri oyna. Davay. Heç bu yaxından belə çatmır, deyir, uzaqdan çatacaq. Mal bilin. Hər şey sənə görədir. Hər şey sənə görə. Ulan, tez, tez sulanırıq. Gözlə biraz, biraz hövsələ, səbr. Mən niyə F basıram şey üçün? Sprint üçün. O. Şəlalə. Qəşək, deyən. Biraz A. Nə? Üzmək olur. Nə oldu? Basen içində akula yedim mənim. Bir deyilə. Gördün nədə, buna bax. Bir deyilə görmü, deyişin dəymə, dəymə. Deyirəm, dəymə eləyirək. Dəymə, dəymə, dəymə. Dəymə deyirəm, eləyir. Nə eləyirəm? Basma deyirəm, basırı, ay bilin. Onun ora dəxlisi yoxdur. Dəqiq. Haa. Krokodayl eləyir axı. Dəymə, dəymə. Harada krokodayl? Bliyab. Bunun bura dəxlisi yoxdur, qoyun. Krokodayl vurur axı, yox. Hanı krokodayl? Gəl, mən yiyir dəfələrdə. Gəl bura görüm, krokodayl göstər, görüm gəl mənə burada. Mən nəyi seçirsən orada? Mırta oyundur, prosta fırradırsan. Dəymə, prosta dəyməyin deyək, o görüm dəyək olur. Hə, get, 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 gir. Mənə maraqlı dəyək olur, yoxsa yox. Bəlin. Qoyunsan da, görsən deyirəm, qoyunsan inanmırsın. Bəs o nə üçündür onda, prosta yemək üçün? O mırtadır, hə. Mən deyilə biləm. Tak, hamburger. Hansının üçün üstündə uçmaq var? İt. Maşın bəs. Yox, maşın heç nədir. Ha, bura lazımdır bizə. Hara? Mən bunu fırırıram, bu da bu dayanır. Aha. Sö. Qəşək.
Hop, kaşay. Aa, bu. Aa. Ne diyor o? Aa, ben sağa sola eləyirəm, sən aşağı yuxarı eləyirəm. Oy, arasını tutdum. Ağımdan bir dənə şey çəkmək qalı gəlib. Elə. Gəliyək, gəliyək, gəliyək. Alınırsa şey blur yersən burası. Davay. Gözdə. Tak. Nətər eləyirik, nətər başlayırıq, bax. Biraz apar. Sağ. Gözdə. Apar sağa. Sağa apar. Aşağı. Aşağı. Gözdə. Evet, yok. Ha. Aşağı aşağı apar. Yukarı. Yukarı. Biraz apar. Biraz kvadrat. Hayır, ne? Bayrak oldu ama. Hey, gel bunu biz burada. Ay yok. İki saat. Ay yok bu. Artı çekmeliyim mi? Ay gel. Ben aşağı yukarı diyorum. Ben aşağı yukarı diyorum. Gel gel gel. Yo yo yo. Ay gel. O bu oyun. Bu oyun yadında. Hayda o vaxtında hə. Hüce uduzdum. Gel oynayaq növbə ilə. Nətər oynayalım bir dəqiqə burada. Burad bak birincisi bir dişi mən elədim. İkinci dişi sən elə. Rus ruleti kimi idi bu. Hə. Gel. Ha. Blin! Rus reti bundan daha az tahliye geldi. Blin! Devam bir de, devam bir de. Ben istedim. Kim eriyor birinci? Döne. Devam. Bana öyle geldi ki trigger budur bak. Yok bu değilmiş. Randomdu. Ha. Devam. Bunu real, bunu real hayatta bunu real hayatta bir daha de. Bunu real hayatta daha hardcore eleyenler var. Görürsən yuxarı dişlərdə olaraq o əsl oyunda yuxarı dişlərdə mismarlar soxublar. Basmaq biraz çətindir buna. Mag bunu da dussan sən cındırsan. Oğlum mənim bəxtim heç yoxdur yani. Gel buraya. Ey gel oyun yattan. Akıncı akıncı. Ben bəxtimi şeylemek istiyorum. Qaytarmak istiyorum. Gel buraya. Gel buraya görün burada. Gel buraya. Bəxtimi qaytarmak istiyorum. Burad bəxtin zadı yoktu get. Gel buraya. Sen Burad. Bəxtin yoktu. Sen benim kimi dostum var. Gel buraya. Bu göndermanı heç kim başa düşmeyeceğim. Olsun. Gel buraya. Gel buraya. Gel buraya. Benim sorum sana udmak istiyorum. Ben baktığımda, ben istiyorum ki real hayatta da rulet oynasam, rulet oynasam ölmeyeyim. Boş iş sen. Gel buraya. Sen gördün mü ben nagardım indi? Gördüm. Kapilkan kırdın. Kapilkan sen doldurdum sonra kırdım. Mini game. Ama mini game'den evvel bunu udmalıyım. Rus ruleti. E uduzdun da gel uduzdun. Yok. Gel buraya Rus ruleti istiyorum. Gel buraya Rus ruleti gel. Aç gel buraya. Evet gel. Bunu eyni vaxtda da artmalıyım bunu. Bunu yine vaxtı dartmalıyıq. Yox. Hə. 2 dənə müstəqil nağıl. Oy, pardon. 2 dənə müstəqil nağıldır, bir-birinə əlaqəsi olmur. Gəl bura. Mən udmalıyam bunu. Gəl mini geymə. Gəl mini geymə. Buna yoxsa yox. Gəl mini geymə. Bir dəfə, son dəfə. Son deyil, mən odana kimdir. Davay. Xeyr, sonuncu dəfədir. Oğraşdıq. Köz oğraşdıq. Amma mən nə bəxtsiz adamım. Swing bad. Tak. Nə partdir al orada? Nə mə? Nə vurulur? Ha bunu. Aa! Oho! Ayda kaçırdım ya, minnet kaçırdıram. Haydi mahkanları kaçırdıram. Aa! Zabilin! Aaa! Ayda! Niçya! Niçya, kaşay.
Davay. Get deyik. Bəs delirik. Mənə maraqlıdır, mən səndəkini vura bilirəm ya yox? Yox. Yoxsa bir aşağıda, bir yuxarıdadır. Aa, əslində o belə oyuncaqlar var ha. Hə, bilirəm. Qaytardım geri. Ay da loxami. Bunu nə tər elə bilərsə, da real oyunları görürsən bayaqdan nə qədər oyunlar var. Home run. Niyə sayılmadı? Malsan çünki. Ay da qaytardım geri. Elə mən də bayaqdan qaytarıram da. Dur ki məsələn. Ay. Aa. Qayıtdı geri hızdım. Simple. Simple. Sə. Qəşəng. Rus ruletində bəxtim olmasa da reaksiyam yaxşıdır bura. Gəl, gəl. Mən timingləri düzgün tutuşduramıram. Heç vaxt, heç bir oyunda. Bunu aç görüm nə var burada. Spinnerlər, fidget spinner. Göndərməyə bax da, yəni neçənci ilin şeylərdir. Adını sən deyən trendidir. Demək ki uçacaq. Demək ki glider-də uçacaq. No way, no way. Come on da, yəni inanmıram. Yes, inan. Oh! Glider. Green Goblin oldum. Amma yıxıldı. Spin, spin away, Mary. Yo, Mary deyil. Nəsəl adın? Aaa, şey eləmək olur. Bunlar bunun üçündür ki, ölməyəsən. Şarikləri bağlamalıyıq, hər rəngi. Nə qəşə etiyom orada? Sən, ha, bunu bağlamısan hocə. Ay, blin. Hal olsun da bu oyuncaldınlara, hal olsun. Sən öl. Belə baxırsan, yüklənəndə 40 GB nəyə yüklənir? İndi başa düşürsən, niyə yüklənir? 40 GB hara yüklənir? 40 GB şəstiyə, Spider-Man'da deyirdi. 3 minuta şəstiyə. Bu da odur, bax. Yatduq. Nə qəşə temada? Toplarda da belə eləyir. Hə. Blum. Bu da bu da eləyir, hə. Sağa sola bax, bir də mini games ad qaçırdarıq. Səslər zor çıxır. Deşiklər də var. Səslər zor çıxır. Hmm. Qabaqda olsa olar. Bura gəl hələ, dəniz. Hal olsun bu oyuncaqlara. Sözüm yoxdur. Heç sözüm yoxdur. Sən asandır təcrübələndirmək. Nə asandır? Qəşək düzəldiblər də. Sözüncünü deyirəm. Qəşək düzəldiblər, hə? Qəşək deyir, qəşək deyir, heç. Hədə, sudan odur, sus. Asandır təcrübələndirmək. Sən asandır da təcrübələndirmək. Səhv sözdür. Elə deyir, elə bil, elə bil. Şəhvdir. Mən təcrübələnirəm yaxşı oyun görəndə, əsas. Ha, bu havaya yük qaldırır, qəşək. Ay, binə. Gəl bura, səni sevindirim, burada qəşək tema var. Görürəm, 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 mənə sevdiyimdir. Qarpıç şeyinin içində gedirik. Ah, bu biraz yuxarı atır bunları həmişə, hop. Gəl, ikimiz də lazımıq. Bu spinnerlər zordur. Uça uça gəldim. Gördüm, hə. Half point tək oynamaq olmur, imin mexanikaları görə. Çünki çox ləzzət edir adama. Arada istəyirsən shield shot tək oynayırsan. Hayat kaleidoskopu oxşuyur. Bir dəqiqə, məndə səslər yuxa çıxıb. Mən niyə səslər yuxa çıxıb? Məsələn, bu danışır indi, məndə eşidilmir. Səndə də eşidilmir. Ha, tərcümə elə qutarız. Deyir, davam edək səyahatımızı. İlişkimizi necə düzəldə bilərik? Niyə işitmirəm, mənim? Buna davam. Amma xüsəyə belə çıxaq təzim girək. Uy da. Aa, kömək. Haradayam? Bunun səsini də eşidildi. Amma yavaş. Səndə iminli şeylərdir problem. İminli adı nəydi onun? Kaç səhnə vardı? Hakimin səsi. Hakimin səsi eşidilmədi nəsə. Bu adamların səsi eşidilirdi.
Yox, danışırlar. Ha. O yüzden ne şeydi burada rəngarəng. Gəl, gözüm çıxdı. Səslər şeyləsin. Epileptiksən burad. Yox, ləzzət eləyir ona görə. Ləzzəti çıxart yox onu. Ox. Aha, burada necə keçək? Fidget spinnerim dərindən aldı. Ayda həqiqə. Atsa verdilər kayf tutmağa. Deqə, cavabına bax. Burada biraz oturduğun şey eləyir. Rəngi dəyişir o rəngi. Aa, bildim. Oradadır, oradadır. Ax, oradadır, bax orada birləşdirməliyik. Bax, boş var, görürsən burada xətt olmalıdır. Şey plitka, həyat evlərindəki plitka yoxşu. Aa, görürsən. Sən onu haradan fikirləşdin? Qaqan, burada, burada, biri də burada. Bax, görürsən burada var biri, birləşik. Görürsən ikisinin arasında, kişi, ikisinin arasında. Aa, yaşa. Or yox, o yox, o birisi, biraz sağa. Sağa gəl, sağa. Öz kameranda baxırsan da sağa. Aa, yaşa. Ha, belə birləşdirmək tutdum temanı. Xət kimdə? Aa. Burad Qaqanın IQ-su 132-dir, nə gözləyirdin? 132. Hep 131 deyil. 132, maqamın sən. O. Test keçəndə bilmişdim. Özüm də şokda çıxı düşdü. Aha, eyni zibil. A. Aha. Aha, mən burada durmalıyam onda. Ay da düşdük. Yoxsa nə? Ay da bu nə narkomaniyadır la. İçib oynayasan da bunu. Ya da başqa şey. Ya da başqa şey. Başqa şey. Başqa. Başqa şey. Başqa. Nəysə 18 yaşına çatmamış şəxslərə içki içməyə məsləhət görmürük. Və bir şey qadağandır içmək. Ümumiyyətlə məsləhət görmürük. Ümumiyyətlə məsləhət görmürük içki içməyə, amma ya, bu cidden narkomaniyadır. Fırra. A, gözlə. Oğraşa bax. Qaytar, fırra. Niyəsə təxmin eləmişdim. Bıra, bilsən də yuxarıda mənim növbəm başlayacaq. Gəl, brat, gəl. Yox. Oha, öldün ha, öldün. Getdi, getdi o qıraş. Hə, brat, nə oldu? Niyə tutmursan, brat? Gəl, gəlmirsən, ay, brat. Gəl də bu, tut da burada. Gəl də. Ha, brat, oynayamırsan, ha, puta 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 oynayamırsan, brat. Tutunmuşam. Oynayamırsan, brat. Əclafsan. Ay. Hələ deliri. Gəl, gəl, ha, brat, gəl. Yaxşı, sən cidden durmalısın yerində. Məndə papanmaqdır. Gəl, sən prosto reaksiyanın həll eləyə bilərdin, prosto reaksiyan yoxdur. Haradasın? Ha, bu. Gözdə də. İndi bir sən də yuxarıda yenə var. Eləməyəcəm. Eləməyəcəm də. Yardı. Mal. Ha, burdan sonra hara? Ha, bura. Yox. Hə, apar dibə qədər. Evet, maviyə. Yaşın ya, mavinin sınayı isə o. Ya, mənim yanıma gəlirsən. Burdan sonra hara? Allah bilir. Buradan bir yerdə gedirik, gəl. Nə oldu oğlum? Qayıt aşağı. Mən elədim. Yox, mən yıxıldım. Qoyun. Fırlada bilmirəm mən. A, ikimiz də fırlatmalıyıq. Hı-hı. İndi mən sənə nə qayıram ki? Mən sənə... Onu sən... Aa, düz. Get də ora. Davay. Mə
Maviye, hə. Av! Bıraxmamalısan vaxtında. Xiyar, xiyar, tıpoy. At özünü öldür. Vay, mal, idiot, xiyar. Mavi tərpədi, aşağı döyüş. Bir kon aşağı döyüş, mavi tərpədi. Pırdurak, blin. Bütün hər şeyi təzdən oynayırıq da bilirsən. Öyleyim mi? Davay. İndi mən səni yuxarı, hə? Deyəsən, hə. Sarını tərpər. Sarı, brat, sarı. Tərpədirəm də. Bu tərəf, bu tərəf, bu tərəf. Saxla, saxla. Qoşdum. Bəs, bəs, hə? Gəl, gəl, so, bırax, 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 bırax. Bırax, gəl. Bıraxdım da. Gəl indi bu tərəfə. İkimiz də fırlamalıyıq bunu. Bu nəyi tərpədir? Oy da yenə də başlandı. Bütün dünyanı fırladır. Allah şey oldu, bu Doctor Strange 2. Doctor... Neydi o? Doctor Strange'da yox idi o. Multiverse of madness. Madness. This is madness. This is not mad. Madness. This is Sparta. Qəşəy. Tutdun göndər məni. Baxmayaraq ki, Rostu baxmışam. 1001 ilik də bura. Ay, məndə kastenlərdə səs işləmir yəni. Deyir, bax, fil. Nətər çıxaq ora. İndi mən bilmirəm kim danışır, bax səsə görə. Ağzını görmüsən tərpədir kimi. Sən sehirli şey düzətmisən. İdir, yox, deyir. Sehri qəsir. Yox, deyir. Hə, deyir, hə. Nəysə, zor tərcümə, tərcüməçilər, nəysə. Tərcümə level 99. Cəhd eləyərəm.